Günaydın Azərbaycan, gözünüz aydın dünya Azərbaycanlıları. Yağışlı yağmurlu bax bu səhər yol alıb gəldik Qəbələyə. Qəbələnin Nohurqışlaq kəndindədir yolumuz. Nohurqışlaq kəndində qazimizlə görüşəcəyik. Qazimizlə görüşüb ona deyəcəyik, gözünüz aydın. Və gedək həm siz, həm biz qazimizlə tanış olaq. Onun müharibədə keçdiyi bax bu odlu, alovlu yollardan danışaq. Odun alovun içindən çıxmış, bizə zəfər, uğur kazandıran mənim qazi qardaşım İsmail özünü təqdim eləsin. Adı soyadı? Ağazadı İsmail Oktayoğlu. Neçənci il doğumlusan? 1993-cü ildə doğmuşum, orta məktəb bitirmişim. Orta məktəb təhsillisən? Bə. Canımsan. Bə. Orta məktəb bitirmişim. Qəhrəmanımızın atası, qazimizin atası Oktay dayı. Hansı ki elə özü də bir qəhrəmandır. Nəyə görə belə deyirəm? Çünki bu 44 gün ərzində ata-bala sir bir oldular, dil bir oldular. Anadan hər şeyi gizlətdilər. Yəni o odu, alovu, müharibəni, o qorxusunu gizlətdilər. Və oğlunuzun yanınıza sağ-salamat gəlməsi münasibəti ilə, qazimizin sağ-salamat evinə işinə dönməyi münasibəti ilə Oktay dayımın gözləri aydın olsun. Gözünüz aydın. Çox sağ olun, xoş gəlmişsiniz, siz də gözümüz aydın olsun. Qəhrəmanımızın, müharibə iştirakçımızın, qazimizin, iqid qardaşımızı, anası, nur üzlümüz, mələk anamız, Fazilə ana. Gözünüz aydın olsun. Gözünüz aydın. Canımsız. Gözünüz hər zaman aydın olsun. Aydın olsun ki, oğlunuz odun alovun içindən, müharibənin içindən sağ salamat gəldi odunuza, ocağınıza. Şükürlər olsun. Təbrik edirəm sizi. Çox sağ olun, şükür. Ata özünü nətər hiss eləyir? Qazi atası, necəsən? Sağ olun, çox sağ. Yaxşı geçir. Qəhrəman atasısan. Şükürlər Gürurlu, olsun. Gürurlu, gözəl, maşallah. Şükürlər olsun. Amma mən bilirəm ki, bu 44 gün ərzində nələr çəkdiniz? Bəli, çox fikir elədik. Evin tək uşağıdır. Allah hamının balasını qorusun. Mənim qaragöz qardaşım. Evinə sağ-salamat dönməyin münasibəti ilə, ananın, atanın yanına qayıtmağın münasibəti ilə və Azərbaycan torpaqlarından o düşmənləri qovub bu qələbəni bizə yaşatmağınız münasibəti ilə həm sizi, həm özümüzü təbrik edirəm. Öncə sizi təbrik edeyim. Çünki bu birbaşa sizin əməyinizdir. Sağ olun, mən də sizin hamınızı təbrik edeyim. Hamın. Azərbaycan xalqını təbrik edeyim. Həyata gözlərimizi açdığımız andan etibarən bizə sonsuz xeyri verən süd və süd məhsulları həyatımızın hər anında qidalanmağımız üçün çox vacibdir. Azər Süd Fermasının təzə və təbii südlərindən istehsal edilən sağlıqlı və ləzzətli süd və süd məhsullarının keyfiyyətindən danışmamaq mümkün deyil. Qida dəyəri baxımından yüksək xüsusiyyətlərə sahib olan süd və süd məhsulları vacib bir zülal mənbəyidir. Qida və vitamin dəyərləri yüksək olan Azər Süd məhsullarından hər kəsə istifadə etməyi məsləhət görürük. Alın, dadın, keyfiyyətindən razı qalın. Təbii ləzzət təbii ki fermamızdan. Azər Süd məhsulları, sevilən damaq dadı. Bizim sponsorumuz Sun salfetləridir. Azərbaycanın ilk gigiyenik kağız markası. Artıq klassikaya dönən, hər süfrələrin olmazsa olmazı olan qu salfetləri, toylar yaraşığı, kağız, dəsmallar, mətbəx silgilərinə son deyirik, mətbəximizə Sun deyirik. 30 ildir ki, həyatınızda olan final çay öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmiş və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllər ötsə də, final çayın keyfiyyəti ilk gündə olduğu kimi öz orijinallığını, ləzzətini, təbiliyini qoruyub saxlamaqdadır. Final çay öz dolğun bergamot ətri və dadı ilə çay sevərlərə fərqli hisslər yaşadan yeni Ultra Earl Grey çeşidini təqdim edir. Final çay o bir klassikadır. İsmail, neçə yaşın var? Mən 27. 27 yaşım var. Neçə evladsız ailədə? Bir bacı olmuşuq, bir qardaş, bacım cavan rəhmətə gedib. Aha. Qalmışam tək, tək olmuşam, getmişam vankmata deyiblər. Hərbi komissarlığa getmişsən?
Orada hamı deyir ki, sən təksən daha, sən ana atama bir dənə övladısan. Dedim, mən vətənim, mən getməliyəm da. Özü bir dəfə gəldi, dedi ki, bu yoldaşlarım hamısı geyib yazdırıbdır, mən də geyib yazdıracağım. Yəni özünə yer tapırdı, oturanmır deyirdi. Yox, yox. Qardaşlarımız orada, mən qisas üçün getmişəm ora. Allah haqqı. 92-93-cü ildə bizə gətirən faciələri. Yəni başımıza gətirilən faciələrin. Faciələri. Qisasını almağa getdim. Qisasını almaq üçün getmişdim ki, mən də gedim qisas alım. Onlar nəticə zulüm verib. Zülüm verib. Uf deləməyim. Torpaqlarımızdan qovaq uf demədən. Uf demədən. Həm də Allah haqqı. Hər şey olur. 92-93-cü şeylə gözümüzün qabağına gəldi. O cəmatımızın başına gətirilən faciələr, yəni bəli, sizdə illərlə yığılmış bir qisasa çevrilmişdi ki, o murdarları Azərbaycan torpaqlarımızdan qovaq, kürüyək, rədd eləyək. Uf demədən rədd olun buradan deyək. Olar heç gözümüzün qabağından da getmirdi. Onlar bizə yaratdığı şeyləri. Verdiyi o faciələr gözünüzün qabağından getmirdi. Getmirdi, getmirdi. 29-u, sentyabrın 29-u gündən gedəndən bugünkü günə kimi bütün Nohurqışlaq kəndi hamısı bizə dəstək olub gəliblər. Canısın. Nə tərdiyimi. Başa çıxıbları ziyarət eləyiblər. Bəli, gəliblər ki, bir dənə İsmail müharibiyə gibi. Evin tək oğlu. Aman evin zaman tək, tək oğlu. Bəli, aman zaman bir oğlu müharibiyə gedib ona ata əlil. Əlil üç. Canımsan, can. Neyin yersən elə ağlama. Baş üstə. Sevin, bundan sonra sevin. Şükürlər olsun. Canım, sana ağlama. Şükürlər olsun, gözün aydın olsun ki, oğlun sağ-salamat üstünə qayıtdı. Mən bilirəm ki, bu 44 gündə çəkdiyin o stresdir ki, indi səndən çıxır sevinç qarışıq, o həyəcandı gözyaşları. Şükür, canım, gələn ayaqlarız var olsun, sağ olun. Sən sağ ol, gözəlim, sən sağ ol. Neynəmişik ki biz? Sən sağ ol. Borçluyuq. Ölənə kimi borçluyuq. Biz ölənə kimi borçluyuq. Sağ ol. Fərəy alıram. Bugünkü gündə ki, fərəy alım. Gürür duyursan. Gürür duyuram. Allah haqqı. Yəni, Allah Azərbaycan xalqımı canın sağ eləsin. Fəxr edirəm hamısına. Cəmaat da, Azərbaycan xalqı da İsmail sənlə fəxr eləyir. Bəli, çox sağ olsun. Və sənin timsalında bütün əsgər qardaşlarımızla, qazilərimizlə fəxr eləyirik. Allah şəhidlərimizin yerin cənnət eləsin. Onların bax qanı töküldü, canı bahasına bax bu zəfəri qazandılar. O cümlədən bax siz, yaralanmısan, yarımcan olmusan, yaralarına mən bacın qurban. Allah səni sağ salamat eləsin inşallah ki, canından dərdi bala çıxsın, getsin ermənilərin canına tökülsün və səni şükür Allaha ki, ata anana sağ salamat yetirdi. Şükürlər olsun ki, o gün olsun ki, bax, toy qapısı olasan, ha İsmail, bu qapını qəşək belə, nətər demək, toy qapısı olaraq, bax, belə döyək deyək, qazimizin toyuna gedirik, can. İnşallah. İsmail könüllü getdi, yazıldı və öz növbəsini gözlədi ki, bunu nə zaman çağırış edəcəklər, çağıracaqlar. Sizə demişdi mi, xəbəriniz var idi? Yox. Heç bilmirlərdi. Gedirəm. Vay, elə bir dənə getməyini bildilər. Getməyimi bildilər. Yığışıb getməyini Allah, gördülər. Bəli, anam atan. Dedi, vay, şeydən çağırdılar. Hərbi komissarlıqdan. Dedim, mən çağırırlar, mən gedirəm. Çağırışsam ki, gedirəm. Hara gedirsən, dedi. Mama, sən evin tək uşağısan. Deyirdi ki, o ailəli olanları aparmayaydılar, nə ola, mən aparaydılar. Elə deyirdi İsmail. Elə deyirdi, bəli. Yəni, özü can atırdı ki, getsin. İstəyirdi ki, can atsın. İki gün idi müharibə başladığı. Deyirdi ki, mən də gedirəm. Deyirdi ki, nə ola, mən də çağırıydılar, gedəydim. Onun əmsi oğlunu çağırdılar hərbiyə, yaşına görə qaytardılar. Onun çağıran günü gəlib evdə yalvarırdı ki, dədə, onu aparmayırlar, onun iki dənə körpəsi var, mən aparaydılar, nə olaydı. Can. Hə, deyirdi ki, o ailədə o getməsin, mən aparaydılar, mən gedəydim. Valla, hələ yalvarırdı ki, onun körpələri var. Can. Hələ bir şükür. Uşaq elə bir arzusuna çatdı ki, mən gedirəm. Və bir də xəbər tutduz ki, artıq o çamadanlarını yığır, çantasını yığır əsgəriyə getməyə, müharibəyə getməyə. Bax, bir ana olaraq özünüzü necə hiss elədiniz? Nə dediniz? Mən də dedim ki, yox, sən tək uşaqsan, sənin bacın yoxdur, nə qardaşın yoxdur. İstəmirəm sən aparsınlar. İstəmirəm də sən aparsınlar. Deyirdi ki, hamı getməlidir. Bu torpaqdan ötürü hamı getməlidir. Can. Mən getmək istəyirəm də. Dedim, mən sağsam, mən söz verirəm ki, sağ-salamat gələcəm. Can. Qisasımızı alıb gələcəm, ana. Ay, canımsın. Bu torpaqdan ötürü hamı getməlidir. Can. Mən getmək istəyirəm də. Onu dedim, bəs bizi fikirləşmirsən. Dedim, mənlə nə rahat olma. Hmm. Mən necə gedirəm,
belə də gəlcəm. Mən kənddə belə başı deyik. Məğrur. Bəli, məğrur gəzmək istəyirəm. Çağırış vəsiqəsi gəldi, gəldi. Qucaqlayıb bucaq ki, dədə, mən gedəcəm, Allah qoysa. Dedim, səni evin tək şuasını aparmazlar. Dedi, yox, mən gedəcəm. Mən deyik, cəmat içinə çıxıram. Mən dəyənəmərəm, orada uşaqlar vuruşsun, mən burada dəyənəmərəm, dedi. Dedi, Allahın adını çəkib keçəcəm. Yəni, şükür bu günə, xeyirli qapımıza gəlib. Atan nə dedi? Atam fağır adamdı, atam ağlayırdı. Qıcaq, heç nə demir o. Çünki o kişi idi, o sənin ürəyində nə çəkdiyini bilirdi. O bilirdi ki, hə, oğul yəni özünə rahatçılıq tapmır. Yəni bu artıq yığılmış qisası gedib almalıdır. Allah, hamı gedirdi. Dedim, getməliyəm, daha başqa söhbət yoxdur. Bir dənə deyirdim ki, Allah tarı, sən mənə nəyəsə möhtac qoyma. Ya şəhid elə, ya da möhtac qoymam. Hə, salamat elə, qaytar mənə atamın anamın üstünə. Allah, mən bildim ki, mənə nəsə olsa... Dözməz anam. Anam atam dözməsi. Çünki bir övlad itirib ikincisinə inanmıram ki, dəyənərdilər. Allah haqqı. Can. Bir də gördün, 4-5 günlərlə zəng çatmırdı, zəng eləmirdi. Zəng eləyirdi ha o ara məqamda, vaxt tapanda. İlk sözü nə olurdu? İlk söz deyir ki, öz-özdən müğayyət olun. Həmişə onu deyirdi ki, mamadan müğayyət olun. Anadan müğayyət olun. Həmişə zəng eləyirdi, həmişə deyim ki, yaxşıyam. Hər şey yaxşı deyir. Mən arxadayam. Bizdə hər şey salamatçılıqdır. Yalandan deyirdi ki, narahat olmasınlar. Bir dənə də deyirdim ki, Allah, sən anamı Allahdıram. Sən mənə günahımla keç, bağışla. Anala Allah, atala Allah demək olmaz. Sən Allah, sən bizi bağışla. Keç günahımla. Neçə gündən bir danışırdınız? Hələ 5 gün, 6 gün, 5 gün. Belə fasilələrlə, vaxt atdıqsa danışırdı. Bir kəlmə, mənə də yox, atasına, mənə el yənmirdi, heç zəng edənmirdi. Bir dəfə mənə zəng eləyəndə dedi ki, dədə, arada mamiyə deyilən ki, mənə danışıb da, qoy çox fikir eləməsin. Mən də gəldim, yalanla deyirdim ki, İsmail zəng eləmişdi. Deyir, nə deyirdi, deyirəm, sənə salam deyirdi. O da başlayır ki, bəs mənə niyə zəng eləmir? Dedim, valla, deyir, zariyyət qalarımız azdır, ona görə zəng eləyəm. Hə, demək, sizə zəng eləyirdi danışanda, deyirdi ki, mən sənlə danışdım, danışmadım, ayata, anaya yalanla deyən ki, danışmırsam mənlə hər vaxt. Hər gün danışır, mənlə danışır. Deyir, elə deyən, hə ki, hər gün danışıram. Atasıyla danışırdı. Atasına deyirmiş ki, ata, sağ salamat üç, bir kəlmə onun deyə bilirdi ki, ata, sağ salamat üç, nə rahat olmayın, yaxşıyam, yeməyimiz, İşməyimiz, hər şey var. Və allatmışdı ki, arxa cəbhədəyəm. Allatmışdı da ki, arxa cəbhədəyəm, mən heç ora getmirəm, mən beləyəm, mən eləyəm. Atan, anan narahat olmasın deyə evindən, vaxt olanda, əlaqə saxlayanda deyirdin ki, narahat olma, mən arxadayam, burada sakitçilikdir. Burada sakitçilikdir. İnanır da anan sənə. İnan, ağlayırdı, deyirdi ki, İsmail, həqiqə deyirsən, deyirəm, valla, mama, arxadayam. Məcbur qalım ki, and içəm. Bir dənə səs-küy olmurdu. Gizdin danışırdın ki, boğuq, ki, eşitməsin. Eşitməsin, set də olmurdu. Arada, yəni şəbəkə olmurdu, tutmurdu. Tez-tez əlaqə saxlayanlardan. Ayrısı, 4 gündən, 5 gündən bir belə danışırdık. Deyirim ki, bir dənə anamın, atamın səsini eşitdim, bəs salam, heç kimdən danışmayacaq. Atası da işləyirdi, mən zəng eləyirdi ki, İsmail zəng eləyib, yaxşıdır. Ay, o gün elə yaxşı olurdum ki, hə, İsmail'dən belə zəng gəlib, yaxşıdır, bələdir. Yaxşıdır, canım sən. Hər oğlundan zəng gəldikcə, yəni özünü yaxşı hiss eləyirdin, yaxşı olurdun. Qurban olum sizə. Bütün analarımıza qurban olum. Bir hərbi dostu var idi, İbrahim dadı, komandir olub İsmail'in. İsmailə zəng çatməndə ona zəng eləyirdim. Dedim, İsmail niyə evə zəng eləmir? Deyir ki, dayı, İsmail aşağıdadır, bir əzdən zəng elətsəm. Nəsə, sonra bu oğlana zəng çatmırdı. Səhərsi gün təzdən zəng edir. Mən niyə danışdırmadım bizi? Deyir ki, dayı, valla, indi düşəcəm aşağı. İsmail ona tapışırmışdı ki, birdən mən evdəsə zəng eləsələr. Dinən ki, mən yanımdadır. Amma halbuki bu yazıq onu 3 gün, 4 gün görmürdü. Ki, mən mamama həmişə dinən ki, yanımdadır. Demək, dostuna deyib ki,
Komandirinə deyib ki, evdən sənə zəng gəlsə, sən atam anama deyilən ki, yanımdadır, yaxşıdır, salamatdır. Amma halbuki 5 günlərlə komandirlə bir-birlərin görmürmüşlər. İsmail dağın ətəyində, komandir dağının yuxarısında. Ay canım, ay canım. Demək, odun alovun içində də zəng eləyəndə ilk sözü ata-anasına bu olur ki, özünüzdən muğayyət olun. Və yenə də odun alovun içindədir və yenə də oradan sizi arxayın salır dostuna, komandirinə deyir ki, atam anamı arxayın sal ki, mən sənin yanındayım, narahat olmasınlar. Əhsən belə oğullarımıza, yəni oğullarımızın hamısı bax bu sözləri deyibdir. Oğullarımızın hamısı bax ata-analarını, arxa cəfədə olan doğmalarını bax belə sakitləşdiriblər. İsmail, tankçı olur, topçu olur, piyada olur. Sizdə nə idi? Mən atıcı olmuşam. Atıcı. Atıcı olmuşuq biz. Hansı müharibə bölgəsində idin? Tərtər mi, Füzuli mi? Füzulidə olmuşuq, Xocavənddə də olmuşuq. Bizdə mövqey olmayıb. Harada tapşırıq gəldi, ora gedirdiniz. Ay, Şuşada da girdik, halbuki tam oranı görənmədim. Yaralandım. Yaralandım. İnan Allah'a ki, bir hiss elədim yaralanda. Dəhşət idi. İlan yotların səsi. Uşaqlar hələ hamı atırdı. Qorxu yox idi. Qorxu sistemi... Qorxu hissi yox idi. Yox idi. Qorxu sistemi yox idi. Allah hamd olsun, əlimizi tutmuşam yaramı, qəlbi. Bir əlimdə də avtomatı idi. Can. Gördüm ki, axıra yaxın əlimdə. Taqət qalmadı. Qanaxmadan artıq gücdən düşürsən. Taqətim, əsgərlər gəlirdilər. Deyirdim ki, yəni, nə tədiyim isə, mən nəsə ol, ki, yəni, əsir düşməyim. Can. Deyir ki, sən əsir düşmərsən. Dedim, əsir düşsəm, özümü öldürəcəm. Yaralımız da var idi, şəhidlər də var idi. Deyir, əsgərlər gəldi mən yanına, hərə bir yerdə. Döyüş yoldaşları. Döyüş yoldaşları, əsgərlərimiz hərəsi bir yer. Həm döyüşü, həm də öz... Yaralı yoldaşlarınızı, şəhidləri özünüzlə aparırsınız, taşıyırsınız. Hə, Allah. Dedim ki, mən bir dənə, yəni, burada bir dənə qalsam, siz öldürün. Dedi, siz öldürün, da olan əlinə düşməyim. Yəni, əsir düşməyəcə. Əsir düşməyəcə. Dedilər ki, sən nə danışsın, bizim əsgərimiz bura əsir düşə bilməz. Aparacaq özümüzlə. Biz sənə aparacaq özümüzlə. Can, demək yoldaşlarına dedin ki, mən yaralıyam, mənə apara bilməsəniz özünüzlə, özünüz məni vurun öldürün ki, mən əsir düşməyim. Onlara əsir düşməyim. Ermənilərin əlinə. Ermənilərin. Düşmənilərin əlinə. Onlara əsir düşməyim. Və onlar da sənə dedilər ki, biz sənə aparacaq. Biz sənə. Axıra kimi. Biz qardaş olmuşuq. Qardaş, bir su istəyirdim ancaq ki, su içim, sonra şəhid olun. Deyirlər ki, gözü yumma. Bircə gözü yumma. Sənə elə deyirdilər. Mənə deyir ki, gözü yumma. Çünki qanaxmadan gedir. Qanaxmadan yenəm. Nəyin qəlpəsi dəymişdi sənə? Topun mu, yoxsa minamiyotun mu? Minamiyotun qəlpəsi. Deyirdi ki, əsgər yoldaşlarım, ki, sən evin bir dənəsən, sən hara gelirsən? Əmanətsən bizə. Əmanətsən sən bizə. Sənə heç nə olanmaz. Bir dənə dedi gözün, gözümü bir dən yumurdun, özləri açırdı gözümü ki. Ki, qan aparmasın. Qan aparmasın. Su istəyirdim, özlər də vermirdi ki, olmaz, olmaz deyir. İsmail, çox su içmə. Bir dənə yaşlayırlar dodağımı ki, qurumasın. Qurumasın. Bir balaca. Sonra mən düşürəndən sonra mən nə qədər aşağı düşmüşük, dağlar düşürdük. Şuşanın dağlarını. Şuşanın dağlarını. Üz aşağı düşürdünüz. Çox da aşağı düşürdük. Çox yüksəklikdə idiniz. Hədsiz. Şuşanın dağlarını qalxmışdınız ki, Şuşa qalasına girəsiniz. İki günə. İki günə qalxmışdınız. Şuşa dağlarını ki, Şuşa qalasından Şuşaya girəsiniz. Və sən elə bil ki, Şuşanın içinə girənmədin. Mən, o qismət olmadı. Elə qalaya yaxın yaralandın və məcbur oldular ki, səni yaralı olaraq neytrala gətirsinlər, təcili yardıma çatdırsınlar. Qismət olmadı oranı görmək. İnşallah evlənərsən, balalarına gedib Şuşanın içində, Şuşanın otelində qalarsın. Azərbaycan, odlar yurdum mənim. Sən namusum, qeyrətim sən vətənim. Sən namusum, qeyrətim sən vətənim. Vətəni, adını tut uca
gurur ile söyle vatanım var. Her bir karış torpağ nurlu ocak, İgid oğul vatanı koruyar. Uğrunda ölen varsa vatan var. Vatan anadır biz övladıyız. Vatana layık olsak var olar. Çünkü biz bu vatanın adıyız. Space Radio. Azerbaycan, onlar yurdum benim. Sen namusun, heyretim sen vatanım. Azerbaycan, onlar yurdum benim. Sen namusun, heyretim sen vatanım. Sen namusun, heyretim sen vatanım. Amma bilir sənətə döyüşürdü. Dəhşətli dərəcədə, yəni qorxmadan, belə canavar kimi. Nə danışırsan, qorxu ola bilməz. Allah haqqı, qorxu. Komandir bəs edir, bir dənə özünüzü qoruyun. Özünüzü qoruyun. Həmişə də canavar deyir, canavar kimisiz deyim. Siz mənə deyib ballamsınız. Sizə bir üz heç nə olmasın. Sizi sağ salamat evinizə, eşinizə çatdıraq. Təhvil verim, çatdırım. Sizi öz də ailəli idi. Həmişə danışırdı ailəsindən. Otururdu ailəmizdən danışırdı. Bir-birimizdən qardaşdan nə tədim sənə. Gözəl. Bax elə o birliyiniz, bax belə o qardaşlığınız, bax o qorxmaqsızlığınız, bax bu zəfəri, bu qalibiyyəti bizə yaşatdı. Azərbaycan xalqında çox köməkli oldu. Yəni qalxırdı, suumuz olmurdu. Səhər komandir bizi durqızır ki, durun şeyh yalayın. Şeyh yalayırdık ki, yalayın 40 dəyəcə istansınız, bizdə su olmayıb. 3 gün, 4 gün şeyh yalayırdık. Düşürdük birdən aşağı Azərbaycan xalqı, çox sağ olsun, hər şeyə gətirdi, gəlirdi. Göndərirdilər. Gəlirdi, göndərirdilər. Tapşırığın elə vaxtları, anları olurdu ki, bir də gördük ki, həmin ərazidə su olmurdu. Yəni orada da siz gizlin qalmalısınız, səssiz qalmalısınız ki, düşmən xəbər tutmasın. Sağ ol. Həmin anlarda da siz şeyh yalayırdınız. Şeyh yalayırdık. Otdan, güldən, çiçəkdən. Can bala. Bəli, otdan. Elə bir, ürəyim oxudu mən. Can. Allah, həqiqətən hə. Şeyh yalayırdık, birimiz uşaqlarla qucaqlayır ki, Allah biz, Allah kömək olacaq bizə. Çox həyəcan keçirirdim ki, bizə sağlamatçılıq olsun. Minamiotun o qəlpələri dəydi sənə. Bax, ilk dəyəndə deyir, yara isti olanda adam hiss eləmir. Hiss elədin, yoxsa sonra-sonra hiss elədin. Nə tər oldu, bax. Dəyən kimi qulağım zingirlədi. Bir anlıq özümdən donub qaldım da bir anlıq. Belə əlimi atdım. Əlinə qan dəydi. Əlimə qan dəydi. Belə dedim uşaqlara ki, mən yaralandım. Əskər yoldaşım biri də orada, deyir ki, heç nə yoxdur, hələ belə cızılıb. Sənə ürək dirək verir. Cızılıb, adi deyir, cızılıb deyir, İsmail, heç nə yoxdur deyir. And içiri, deyirəm, bir dənə kit elimi gördüm, bizdə kit el. Baxdım, gördüm ki, deşik biraz iridir. Deyir, o heç nə də öyə deyir, onun yanından keçib. Sənə ürək dirək verir, amma bilir ki, yaran dərindir. Dərindir, görüb ağladı. Hə, amma sənə ürək dirək verir, özü ağlaya-ağlaya. Ağlaya-ağlaya məhərətdir ki, cızılıbdır. Amma deyir, niyə ağlayırsan? Deyir, bir dənə sən gözü yumma, deyicəm. Bir dənə gözü yumma. Gör, öz-özümdən vur, atışma yerləri, bir əmə sonra taqətdən düşdüm. Yəni, yaralı ola-ola da sən döyüşü davam etdirdin. Yaralı şəhid var idi. Düşürürdülər hamının aşağı. Dedim ki, əgər burada mən qalmaram da, deyirlər, nə danışsan, bizim əskərimiz burada qala bilməz. Dedim, nəsə olsa mən vurun, onların əlinə keçməyim. Orada addan da deyim, Qafarovdur, Qurbanovdur, Quluzadədir. Onlar dedi ki, biz səni aparacaq. Dedim, aparanmazsınız, mən vurun, mən dəyənənmərəm. Çox sən, dedi ki, biz yox, elə bir şey. Ola bilməz, siz bizdən, sən bizdən düşməlisən, sən ailənin bir dənəsisən, deyir, sən nə danışırsan? Uşaqlar mənə düşürdü, Allah haqqı. Bilmək olar,
Hansı hissədən tutdu İsmail səni? Sol hissəndən. Sol böyrəyin üstündən. Buradan bir də çiynindən. Çiynindən? Çiynindən bu hissədən. Hə. Və bir də qarnında da var. Qarnımda da götürüblər. Qəlpə çox qarnımı yarıblar. Hə. Yarıb oradan götürüblər qəlpəni. Hə. Bəzi şeyləri də götürüblər qarnımdan, bilmirəm mən. Orqanlarını. Hə, hansısa demək qəlpə düşüb, hansı orqanların zədələnib, əməliyyat vaxtı, yəni qarnından əməliyyat olunaraq bəzi orqanlarını elə bir götürdülər və əməliyyat elədilər, qəlpəni də götürdülər. Bəli, götürdülər. Bədənin hansısa hissəsində qəlpə qaldı? Var. Harasında? Qəlpə var sinəmdə. Sinəmdə qəlpə qalıb? Qalıb sinəmdə. Hə. İndi əməliyyat olunacaqsan mı? İnşallah bir aydan sonra gedəsiyəm. Yoxlanışa. Qismət olar. Allah. Təhlükəli olsa götürəcəklər. Təhlükəsi olmasa əl dəyməyəcəklər. Ay sağ ol. Hə? Yaşaman üçün əgər təhlükə yaratmırsa o qəlpə dəyməyəcəklər. Ay canım. İndi sən o yarana baxa bilərikmi? Hə, yaralananda ilk olaraq yadına kim düşdü? Anam atam. Can. Nə düşündün, anam, nə dedin? Anam atam. Dedim anata, mən nəsə olsa bağışlayayım mən. Haqqı uzalayın, çox yalan danışmışam sizə telefonlarda. Bununla artıq neçənci qazidir ki çəkirəm, neçənci oğullarımızdır ki çəkirəm. Hamısı ata anasını arxada, arxa cəbhədə, biz arxa cəbhədə idik. Rahat eləmək üçün hamısı eyni yalanı deyirdi. Ata analarına ki, mən arxadayam, narahat olma. Mən yəni neytraldayam, ya arxadayam, mən müharibədə deyiləm, odun alovun içində deyiləm, arxayın ol. Arxadan. Və hamısını, yəni bütün qazilərimiz, bütün oğullarımız, ata analarını, bütün əskərlərimiz ata analarını belə rahat salırdılar. Və sizin o yalanlarınızı isə, mən deyirəm ki, o yalanlar, əskərlərin, qazilərin o yalanı müqəddəs yalandı, canım. Vətən uğrunda ata analarına söylədikləri müqəddəs yalan. Ana vətən uğrunda ata analarına söylədikləri müqəddəs yalandı ki, qurban olum yalanınıza. Mən yaralı gətirirlər, mindirirlər. Şəhidlərlə gəlmişəm. Bilmirdim Allah haqqı, hansına baxıram. Quran haqqı. Şəhidlərə baxırdım. Dünəndən oturub durduğumuz, çörək yediğimiz əskər yoldaşım. Əskər yoldaşım. Qardaş didirdik bir-birimizə. Öyük təsəldi verdik bir-birimizə ki, bizi heç olmayacaq. Mən yaralanımda qardaş gördüm. Qardaşları görürdüm orada. Təcili yardımda. Təcili yardımda. Deyirdim ki, bəs sən söz verirdin. Hara girsən? Hə, şəhid olmuşdu. Şəhid olmuşdu. Əlindən tuturdum. Hə, şəhid yoldaşlarına elə deyirdin. Tanıdım, tanıdım, tanımadım. Dedim, hara girsiniz? Tuturdum əlindən. Demə, şəhidlərin əlini tutub elə deyirdin ki, hə. Və sən söz vermişdin tuturdum. Ki, ölməyəcəksən. Bir əlin yarada, bir əlin də şəhid olmuş əskər yoldaşının əlində əlin ki, hara gedirsən. Söz vermişdin ki, sağ qalacaqsan. Bir gedirsən. Can. Orada da həkim var idi yanımızda. Mən ayırdı ki, gəl boyuna. Qoy, rahat dursun. Dedim, gəldim mənə isə iğnə zadı qoyurdular. Bir az sakitləşdim. Amma yenə gözüm yaş-yaş dönüb baxırdım da dəyənəmirdim. Deyirdi ki, sən çox deyəmə, rəh baş qalmamışdı. O qədər qan itirmişdim ki, dayanamırdım. Allah haqqı. Ey vətən, oğlu düşün, bil ki sənin bir bu vətən. Sabahın həm bu günün həm günərin bir bu vətən. Biz vətən məcnunu et, aşiqisin əsgəriyik. Biz vətən naminə ölsək, dirilərdən diriyik. Qospitala çatdıranda huşun özündə idi İsmail? Hə, huşum normal, yəni bir dənə su istəyirdim. Dedim, doktor, yaralı adam susuyur. Su verdi. O da acı su verdi. Dedim, mən sağalacağım. Bir dənə bunu deyirdim. Həkimə soruşdu. Həkimə deyirdim. Deyir ki, nə olub dedi, heç nə olmayıb. Mənə soruşdu, neçə nəfərsiz ailədə? Dedim, doktor, mən vır tut bir dənə ailəyəm. Hə, yəni atamın anamın bir oğluyam. Gözü doldu. Allah haqqı, gözü doldu. Tez mən reanimasiya. Reanimasiya şöbəsinə yerləşdirdi. Yerləşdirdi, dedi, səhər görüşərik deyib, getdim özümlə, o sözü dedi, səhər görüşərik. Hə, narkoz vurdular və əməliyyat elədilər, ay canım mənim. Səhər görüşərik.
İsmail, bax, yaralandın. Ön cəbhədə olmağını atanından gizlədirdin. Bəs yaralı olmağını necə gizlətdin atanından və yaralananda ilk olaraq kimə söylədin? Mən əmoğluma yığdım səhərki əməliyyatdan sonra. Yığdım, dedim nə tərsən, dedim, yaxşıyam, bilibdir. Amma anama, atama deməyiblər. Mən də deməmişəm, demişəm ki... Bəs əmin oğluna kim söyləmişdi yaralı olmağını? Orada mən əsgər yoldaşım var, o deyibdir ki, İsmail yaralanıb. Sənin əsgər yoldaşın xəbər eləyib, sənin əmin oğluna. Yaralanıb. Nə zaman xəbər tutduz? Kim dedi sizə? Neçə gün sonra xəbər tutduz ki, İsmail yaralanıb? Mən iki gündən sonra bilmişəm. Hospitalda olanda? Bəli. Artıq əməliyyatdan çıxandan sonra? Bəli. Bilmişsiniz? Ondan sonra bilmişəm. Bilməmişəm. Bilməmişəm. Heç ürəyinə damdı mı, eyninə damdı mı? Yox. Ev eşikdə olan, gələn gedən var idi, deyirdim, hər gün gəlirlərdi da. Axşam tərəf idi, bir üç gündür də zəng gəlmirdi. Partiya qalmışam, zəng eləyirəm, dəyənmirəm. Maması deyir ki, eləmə də, indi yəqin haradasa eləyər. Sonra bunun bir soldat, əsgər yoldaşı var idi, bu nömrəsinə bir dəfə mənə zəng eləmişdi. Mən həmən nömrəni yığdım, bu nömrəyə zəng çatdı. Soldat götürdü, əsgər götürdü telefonun. Dedim, qardaş, İsmail sən yanındasın, ola dinən bizim əlaqə saxlasın. O bir kəlmə dedi ki, halı yox idi amma. Dedi ki, dayı, İsmail yaralanıb. Deyib telefonu söndürdü. Dedim ki, bir dənə anam atam bilməsin, xahiş edirəm, deyir, narahat olma. Ali başkomanda, sizin rəhbəriniz altında Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın cənab Ali başkomandan, eşq olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Orada mürgüləməyə vaxtınız olurdu, hə İsmail? Gəti! 2 saat. 2 saat? 2 saat yuxu yatırdı. Yuxu görə bilirdiniz o 2 saatın içində? Milamiyot səsi bizə layla idi. Gəlir düşürdü, komanda dedi ki, layladır da yatın. Allah haqqı. Öyrəşmişsiniz o top tüfəng səsinə. O qədər törkü, öyrəşmişdi o şeylər daha bizim üçün adi bir şey idi. Qorxım, ay düşüm, qorxım, yox. 44 gün müharibədə olduğu müddətdə. Bax, yuxuların necə idi? Nə görürdün? Kimi görürdün? Nətər idi? Yuxlu yatırdım ki, yuxuda görəm. Yatmamışam. Mən yatmamışam. 44 gün yatmadı. Yox. 2 saat postlara çıxırdık da, bizdə postlar var idi. 2 saatdan bir çıxırdık. 2 saatdən bir çıxırdı, bir-birimizə... Heç kim yatanmırdı onsuz. Yəni, yuxu, birdən mürgülürdü, amma heç kim yatanmırdı. Hamı ayıq idi. Deyir ki, yatın da biz ayıqıq da, yatın. Deyir ki, yox, biz qardaşlarımla... Yuxu getmirdi gözünüzə. Bir-üç. Yuxu getmir, bir-üç. Qardaşlarıq, nə hamımız bir-üç deyir, nə nar yat, hamımız bir-üç. Yatma yoxdur. Nə növbə, hamımız bir-üç, hə? Hamımız bir-üç, hamı birdir. Qəti yuxu söhbəti. Olmayıb bizdə. Bizdə yuxu, nədir, yuxu. Can. 4 gündür, 5 gündür bu uşaq evdədir. İndi deyirəm ki, İsmailin nəfəsi var bu evdə. Səsi var, gülüşü var. Hamısından darıxmışdım. Can. Darıxmışdın, gülüşü üçün, nəfəsi üçün, həniri üçün. Bəli, hamısı üçün darıxmışdım. İndi bax, yuxuda olanda gedib bir gizlin üzünə baxırsan, bax, nətər özünü hiss edirsən ki, artıq evdədir İsmail. Allah haqqı. Sevinirəm, görüb ki, hər axşam beycə uşaqlar qalırdı yanında, dedi ki, qoyun, beycə dədəmlə qalacaq. Allah ki, səhərə kimi ustalda oturub, baxa-baxa durmuş. Baxa-baxa durmuşsun? Üzünə baxa-baxa durub,
gedib baxıram 2-də, 3-də. Şükür, ona verənə qurban olur. Aman Allah, evdədir. Sənə qurban. Aman Allah, evdədir. Adam sevinç, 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 həyəcan olur. Bəli, sevinç, həyəcan, bəli, hamısı bir-birinə qarışır. Ki Allah, bu günümüzə şükürlər olsun. Canım sən. Bu günə şükürlər olsun. Hansı milli brendin bu qədər zəngin mürəbbə çeşidləri var? Əlbəttə ki, milli markamız olan Bizim Tarla. Bizim Tarla 12 fərqli meyvə, 12 çeşid mürəbbələrini sizə təqdim edir. Çeşidlər zəngindir. Bizim Tarlanın ağ gilas, albalı, moruq, böyürtkən, qoz, zoğal, gül, əncir, heyva, qırmızı gilas, balqabaq, çiyələk mürəbbələrini şəhərimizin marketlərindən əldə eləyə bilərsiniz. Bizim Tarla mürəbbə çeşidləri ilə yay və payız meyvələrini mövsümündən asılı olmayaraq ilin 4 fəslində eyni dadla, eyni keyfiyyətlə sizə əl çatan edəcək. Milli brend, milli çeşidlər artıq milli süfrələrimizdə. Hər evdə Bizim Tarla. Bizim sponsorumuz Sın Salfetləridir. Azərbaycanın ilk gigiyenik kağız markası. Artıq klassikaya dönən, hər süfrələrin olmazsa olmazı olan qu salfetləri, toylar yaraşığı, kağız, dəsmallar, mətbəx silgilərinə son deyirik, mətbəximizə sun deyirik. 30 ildir ki, həyatınızda olan final çay öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmiş və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllər ötsə də, final çayın keyfiyyəti ilk gündə olduğu kimi öz orijinallığını, ləzzətini, təbiliyini qoruyub saxlamaqdadır. Final çay öz dolğun bergamot ətri və dadı ilə çay sevərlərə fərqli hisslər yaşadan yeni Ultra Earl Grey çeşidini təqdim edir. Final çay o bir klassikadır. Soyuq dəymə sizi narahat edir? Acikol tabletlərini və ya paketlərini qəbul edin. Tərkibindəki parasitamol yüksək hərarət və soyuq dəymə ilə mübarizə aparmağa kömək edəcəkdir. Soyuq dəymə və qrip əlamətlərini tez bir zamanda aradan qaldıracaqdır. Acikol burun axıntısı, baş ağrıları, əzələ və oynaq ağrıları kimi soyuq dəymə və qrip əlamətlərini aradan qaldırır, yüksək temperaturu tez bir zamanda aşağı salır. Böyüklər və 12 yaşdan yuxarı uşaqlar üçün uyğundur. Əks təsirləri ola bilər. İstifadədən öncə həkiminizlə məsləhətləşin. Şəhərimizin aptiklərindən soruşun. Acikotla sağalmaq çox asandır. Bir dəqiqəmi, iki dəqiqəmi dayanırdı da atışma, düzdürmü? O iki dəqiqənin içində, bax bu qəbələ, bax bu həyətiniz, ananın səsi, o darvazadan çölə çıxmağın, gözünün önə bir film kimi gəlib gedirdi, ani. Hər an. Hər an. Düşünə bilirdiniz onu. Düşünürdüm. Bu deyən hər an. Uşaqlığım mı deyim? Ya atanın səsi mi deyim? Ana, atanın. Kənd üçün, hamı üçün. Hamıya ehtiyacım var burada. Əsənə qurban. Allah əkbər. Bütün kənd üçün, bütün cəmaat üçün darıxırdım. Hamı üçün, hamı üçün darıxırdım. Hamıya deyir, mənim ehtiyacım olub burada. Hamını görmək istəmişəm deyir. Hamı üçün darıxırdım. Bəli, hamı üçün darıxırdım. Allah əkbər. Özü deyir ki, bax, bütün kənd, nəmi rayonuna çıxırdı, deyir, hamısın elə bir həsrətində olmuşam, gözləmişəm ki, görüşəm olaraq. Çünki ölümə müzəkdir, düşmənə müzəkdir. Allah hamısının canı sağ eləsin. Bax, o ki, maşın ki döndüyü qəbələdə, maşının təkərləri sən artıq evinə gətirir, anana gət. Bax, səbirsizlənirdinmi? Bax, nə hisslər keçirdirdin? Nə tər idin? Fərəhlə gəlirdim. Həyəcanlı və fərəh. Həyəcanla, həm fərəhlə gəlirdim ki... Qayıdıram. Vətənin borcundan çıxıb qayıdıram. Qayıdıram. Kənd də mən cəmatı çox istəyir. Xəbər verdilər ki, gəlir İsmail. Ananın sevinci, ananın o halı. Uşaq bizi gördü. Gördüm də maşını, gördüm ki, ağlayır. İsmail. Bizi görüb ağlayır. Qapını açıb demişdim ki, birinci ayaqlarından öpəcəm. Maması deyir ki, dəyən birinci mən giyim, görüşüm. Mən niyyət eləmişəm ki, onun ayaqlarından mı çıcam? Öpəcəm. Öpəcəm ayaqlarından. Qapını açan kimi ayaqlarından başladı öpbiyə, o da başladı mamasının başını tumarıb, maşından düşdü qucağına, başladılar görüşməyə. Hə, qaldırdı anasını, hə, qoymadı. Hə. Sonra keçdim, mən gördü, başladı ağlamaya ki,
həsrətin gözləyirdim bu günü ki, sizinlə görüşə biləydim. Sizin gözünüzü yolda qoymayaydım. Həmişə gözləmişəm bu günü. Darvazan içəri girdin ha. Hı. İlk olaraq boynuna kim atıldı? İlk olaraq kimin gözlərinə gözündə idi? Bax, kim səni belə bağrına bastı? Anam. Kimi axtardı gözün? Anamı, atamı. Anam ayağımı düşürdü, qoymadım. Can. Dedim, hı, başı tik-tik. Düzdür. Heç deyə əhd eləmişəm. Canımdır. Bütün əsgərlər bəs də qoy hamı ana olsun. Sən atası keçsin. Ana da mənim. İşi de anı, de oğlum, oğlum, son ölüm senden ötürü, son. Son ölüm İsteyir bütün millet gelsin, Azerbaycan gelsin. Birinci sen ayaklarından öpəliyim. O da dedi ki, ben sözün ayaklarından öpəliyim. Üzünü de koymayın. Mənə deyirəm ki, yox, ben bunu demişim. Dedim, qurban dedim ki, ayağın altında kəsib paylayarım. Hər yerə qurban olduğum Allah onu bizə təzdən verdi. Şükür bu günə. Bu günə çox şükür. Canımsın, şükür Allah. Şükür, öyüm eşiğimdi, her şeyimizdi. Qəbələnin o döngələrin açdığını gəldin, hə? Evə girəndə. Mən evə gəlmədim birinci. Mən birinci Polat Həşimovun Dədə-baba yurduna ziyarət elədim. Sonra gəldim Şəhidlər xiyabanına. Sən şişəsə qurban. Haqqınızı ala verin. Qanınız yerdə qalmadı. Anızın atızın qarşısında diz çökürəm. Sonra da gəldim Abuşov Bəhruzu şəhidimizi ziyarət elədim. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Amin. Onu ziyarət elədim. Sonra da evə gəldin. Sonra da ondan sonra ziyarət eləyəndən sonra da gəldim evə. Ağrılarım çox idi. Haqqınızı ala verin. Qanınız yerdə qalmadı. Anızın atızın qarşısında diz çökürəm. Düşəyəcək. Yaralı-yaralı dizimi qoymuşdum yerə. O bilir nə zulüm çəkib. Bilirdin ki, bilirdim. Bax bu şəhidlər Abuşov, hansı zülümdən keçiblər, bəli. Hansı oddan alovdan keçiblər və canlarını, qanlarını töküblər. Bilirdim o şəhidlərimiz nə zulüm çəkib, onları buraxmaq istəmirdim, dizimi qoymuşdum yanına, yerə, gülləri tutub öpürdüm. Dedim, haqqınızı halal edin, qanınız yerdə qalmadı. Bir on dedim, sonra mənə çıxardırdılar, hamı ağlayırdı, heç kim dayanamadı. Sonra ağrılarım oldu, dayanamadım. İsmail'in dayısının xanımı, gözünüz aydın olsun. Sağ olun. İsmail'e ürək sözlərim, bax evinizdədir. İsmail'in gözü aydın olsun ki, atasına, anasına qovuşub. İsmail'in timsalında bütün qazilərimizə Allah kömək olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Qəbirləri nurla dolsun. İsmail bizim canımız, ürəyimiz. Tək bizim yoxa, kəndimizin ürəyi olub İsmail. Hamı İsmail üçün dua eləyib. Bütün kəndimizin gözü aydın ki, İsmail sağ-salamat gəlib. Şəhidlərə də Allah rəhmət eləsin. Baş əyri olan atasının, anasının qarşısında. Hamı üçün, hamı üçün, ordudayı balalar üçün. Xeyri ailələrinə gəlsinlər. Atalar balalarına qovuşsun, nişanlılar nişanlısına qovuşsun, xeyrisinə.
Bir arzumuz budur da, dünyamız salamat olsun. İnşallah ki günler keçəcək, bax bütün bunlar xatirəyə çevriləcək və vaxt olacaq ki, İsmail baba bunu öz nəvələrinə danışacaq. İnşallah, inşallah. Ömür boyu o şeylər yaddadır, ömür boyu, qocalana kimi. O ağrını, o acını, o zülmü, o çətinliyi qardaşlar, müharibədə olan döyüş yoldaşlarını bilir. Onlar bilir. Qazilərimiz bilir, bəli. Qanı tökülən şəhidlərimiz bilir ki, nə oddan alovdan keçdilər. Bəli. Və bundan sonra da bir daha deyirəm ki, əgər biz düşmənin etdiklərini bir də unudub, onları süfrəmizin başına çıxarsaq və bir də ermənilərin hamısı pis deyil ki, aralarda yaxşısı da var desək və onlarla yenə dost olsaq, qardaş olsaq, qızlarını alıb evlərimizə gəlin eləsək, qazilərimizin yaraları, şəhidlərimizin tökülən qanı bizə haram olsun. Bəli, bizə haram olsun. O cürə oğullar getdi. Bir milləti, iki dövlət, eyni arzu, eyni niyyət, hansı cümhuriyyət, Azərbaycan, Türkiyə. Yəqin ki, hamı gəlir bu qapıya, hamı. Ziyarətə. Hamı gəlir, hə? Gəlməyən. Ən yuxarı mərtəbəsində əyləşənindən, ən sadə vətəndaşına kimi. Gəlirlərmi? Başa gəlir. Çıxırlarmı səni? Gəlirlər. Hər ehtiyacınla maraqlanırlarmı? Gəlirlər. Ehtiyacın nəsə lazım olsa, nömrə də verirlər. Elə? Nə ehtiyacınız olsa, nə lazım olsa, zəng edin, deyin. Mən bacımı, yeznəmi, çoxlu gözün aydın olsun deyirəm. Bütün qazilərimizə, İsmail də olan içində olma hamısına can sağlığı arzulayıram. Bütün şəhidlərin qarşısında baş əyirəm. Allah valideynlərinə səbir versin. Yaşasın Azərbaycan ordusu. Yaşasın Ali Başkomandan. Qarabağ Azərbaycandır. Gələndən sonra evdə deyirlərmi ki, ay bala evləndirək evlən? Deyirlər. Eləmi? Mənim Qaragöz qardaşımın göz adısı varmı? Var. Ay canım sən. İnşallah, inşallah. Artıq oğlun evdədir. O ağ tellərə xına qoy qız. Axşam mənə deyir ki, çəkilişi olacaq, mama. Başı saçı nə rəng qoy, deyirəm ki, İsmail, hələ mən o halda deyiləm. Nə yerdəyəm, nə göydə, hə? Hələ bir yuxudasan. Nə yerdəyəm, nə göydəyəm, havadayəm, bilmirəm, haradayəmsə bilmirəm. Yaralı olma xəbərini o da bildimi? Bilir. Və sonra kim çatdırdı? Özüm orada demişdim. Aha, demək bir əmin oğluna demişdin, bir də qospitalda olanda özün zəng eləyib. Bura gələndən sonra. Ha, bura gələndən sonra demişsin. Orada gizlətmisən. Bura gələndən sonra demişsən. Qəşək qaynana olacaq səndən. İnşallah. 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 Gör, indi sən necə ailə canlı gözəl bir oğul olacaqsan. Gözəl bir ailə başçısı olacaqsan. Əgər atana, anana belə qiymət verirsənsə, çox gözəl də ailə başçısı olacaqsan. Gör, indi gələcəkdə evladına necə ata olacaqsan sən. Maşallah. İnşallah. Və gələcək evladların da səndən fəxr eləyəcək. İnşallah. Siz elə bir ad qoydunuz ki, nəinki nəvə nəticələriniz, kötücələriniz, bütün Azərbaycan xalqı, necə ki bu dünya var, Azərbaycan var, sizdən fəxr eləyəcəklər. Mən ilk növbədə sizi bu qazilərimizi yad eləməyə görə xoş gəlmişsiniz deyirəm. Sizə öz minnətdarlığımızı bildirirəm. Mən hörmətli prezidentimə, Ali Başkomandanımıza öz minnətdarlığımı bildirirəm. Bak, bugün bizim ən şərəfli günümüzdür, ən şərəfli günümüz. Azərbaycan, deyərəm ki, 200 ilin qisasını aldı, 44 gün ərzində aldı. Mən Ali Başkomandanımıza, Müzəffər ordumuza öz minnətdarlığımı bildirirəm. Qazimizə salamat qalmağından ötürü bütün həkimlərimizə sağ olsunlar deyirəm. Ali Başkomandana təşəkkürümü bildirirəm. Bu şərəfli yolu bizə keçməyə yaratdı. Biz onun əskərləriyik. Canımsan. Hər zaman da hazırıq. Hər zaman da hazırıq. Hamının gözü aydın, vətənimin gözü aydın. Qələbə oldu, bəli. Gecə biz oynamışıq durub rayon mərkəzində. Öncə deyim gözün aydın, ay əmi. Sağ olun, xoş gəlmişsiniz. Bir gün olsun, xeyir işini gələsiniz çəkməkdən ötəri. İnşallah gələrsə Allah qoysa. Biz, mən də bütün qadılara qarşısında baş əyirəm, bütün şəhid anaların qarşısında baş əyirəm. Çox sağ olsunlar, bütün vətənimiz sağ olsun, prezidentimiz sağ olsun, Ali Başkomandanımız.
Ne deyim? Heyecanlanma. Vallahi heyecanlanma. Vallahi sağ olun. Siz de sağ olun. Öz oğlunuz da əskərlikdədir. Hə, buradan da bir salam göndər, dədəsini görsün. Ya da desinlər ki, dədəni gördü efirdə. Tək öz oğluma yox, bütün hərbi yol işçilərə, hərbiçilərin hamısına salamlar göndər. Qardaşlarımızə Allah kömək olsun. Amin. Sağ salam evlərinin işlərinə gəlsinlər. Amin. Şəhidlərimizə qəni-qəni rəhmət olsun. Amin. Hamısının anasının, atasının qarşısında diz sökürəm. İnşallah başardığım qədər şəhid ailələrini gəyib görəcəm. Bir qazi olaraq gəyib görəcəm. Azərbaycan, onlar yurdum mənim. Sən namusun, heyrətim sən vətənim. Sən namusun, heyrətim sən vətənim. Bütün Azərbaycan torpaqlarında məğrur-məğrur addımlayacaqsan. İnşallah o gün olsun ki, İsmail'i evləndir, nəvələrin əlindən tut, Allah get Şuşaya. Allah qoysa. İstirahətə. Özü də deyir ki, ora mən getməliyəm. Can, Şuşaya inşallah. Geçim, Allah qoysa, inşallah. Bir gözəl yerlərdir ki, ora. İnan Allaha, o su var, su. Orada bir su var. Su al, üzvə vurursan mı? Üzvü nə qarır sənin? Göz yaşı kimi durur. Göz yaşı. İlah, su, su gəl, gəl deyir. Bizimdir da onlar. Bizimdir, o sular bizim, bizi istəyir. Gözəl anam, gözün aydın olsun, gözünüz aydın olsun və bundan sonra da inşallah ki, İsmailin toy tədarükünə başlayasınız, Allah qoysa inşallah, Allah və toy qapısı olasınız. Gerək içərdən, qapıdan, darvazadan girək, deyək i̇nşallah. Ki, gözünüz aydın, bəyanası. Ancaq bunu demək istəyirəm sizə və əllərinizdən öpürəm, bütün anaların əllərindən öpürəm, igidlər doğan. Şəhidlərimizi doğan, qazilərimizi doğan, bütün analarımızın əllərindən öpürəm. Sağ olun, can, sağ olun. Can, qurban olaram sizə. Ağlamayın. Bax, ağlamaqdan səsin də bax, batıbdır. Bilirəm, sevinç qarışıq, stres qarışıq bir ağlamaqdır. Hə, onu çıxartmalısan canımdan. Hə, düzdür. Onu çıxartmalısan, içəri verməsin. Amma yenə də, İsmailin yanında ağlamayın. Şükür Allaha, oğlun sağ salamat yanındadır. Şükür. Qazimizə Allah can sağlığı versin. Nə deyim, güclü olun ki, hə, o sizdən güc alır. Canımsan. Yaralarına qurban. Hər şeyi gözə aldınız, getdiniz. Bəli, hər şeyi gözə alıb getmiş. Elə gözə alıb getmişkən də zəfərlə qayıtdınız. Elə bu yerdə nə demək istəyirəm? Gözünüz aydın. Gözünüz aydın. Gözünüz aydın. Ay Allah. Çox sağ olun. Canımsan, canım. Azərbaycan bayrağı.